gözlənilmədən bizim verdiyimiz kassasiya şikayəti təyin olundu və baxıldı və qismən də olsa bu günləri mövqeyimizi Ali Məhkəmədə təsdiq elətdirə bildik. Yəni, bu da böyük bir haldır. Əziz Orucoğlu'nun əməlində biz bu tutulandan verdik ki, Cinayət Məcəlləsinin 192-ci maddəsinin tərkibi yoxdur və bugün məhkəmə o hissədə ona bəraət verdi. 308.1-ci maddə ilə bağlı, 2-ci maddə ilə bağlı 1-ci hissəyə tövsif elədi və ona 3 il deməli, azadlıqdan məhrum edilmə və 70-ci maddəni tətbiq eləyib 3 il sınaq müddəti təyin elədi və bu onu da dərhal həbsdən azad elədi. Yəni, qərarı ümumi olaraq müsbət qiymətləndirilir, çünki son olaraq Əziz Orucu həbsdən azad edildi. Amma yenə də biz hesab edirik ki, onun əməlində Cinayət Məcəlləsinin 308-ci maddəli tərkibi yoxdur. Onun həbsi ilə bağlı iş artıq Avropa Məhkəməsindədir. Bununla da bağlı yəqin ki, Avropa Məhkəməsinə göndərəcəyik. Çünki biz onun tam olaraq bəraət alınmasına çalışacaq. Bəxtəm, çox sevincliyəm. Hər kəsə təşəkkür edirəm. Bütün dostlara, rurnaislərə. Bu bir il müddətində yanımızda olan hər kəsə minnətdarlığımı bildirirəm.